İndi en sonuncu dərsimizi keçirik. Yəni proqramın ən sonuncu dərsidir. Bizdə burada chapter 1-2 qalıb bir dənə. Yəni BPP-dən chapter 1-2. Chapter 1 nədir? Chapter 1 ümumiyyətlə, yəni accounting-ə girişdir, ümumi məlumatlardır. Chapter 2 isə bu regulatory framework-dür. Regulatory framework nədir? Burada biz IFRS haqqında danışacağıq. İndi ən dibdən ən zirviyə qədər gedirik. İndi bir şirkət özü üçün mühasibatlıq işlərini həyata keçirməlidir. Bu şirkət bu mühasibatlıq işlərini həyata keçirdəndə konkret bir standart əsaslanmalıdır. Dövlət də deyir ki, məsəl üçün, bütün müəssisələr bu standartda öz hesabatlarını həyata keçirsinlər, öz belə deyək, hesabat işlərini bu qaydada görsünlər. Bəs yaxşı, məsələ bir neçə dövlətə gələndə isə, dövlətlər bir araya gələndə artıq beynəlxalq standart formalaşır və dövlətlər hamısı eyni formada accounting treatmentləri həyata keçirdirlər və məsəl üçün biz Avropanı götürəndə Avropada indi güya hamı IFRS-in standartlarına əsasən öz belə deyək də mühasibatlıq işlərini, hesabat işlərini həyata keçirdirlər. Bəs yaxşı, bu IFRS nədir? Hardan çıxıb? IFRS indi 1900-ci illərdəsə yaradılmış bir qurumdur. Bunun adı, bax buradan sənə göstərim, IFRS Foundation-dır. Konkret adı budur. IFRS Foundation budur. Yəni, əsasən də treatmentini buna əsasən keçirilən Avropa ölkələri var. Məsəl üçün, Hindistandır, Pakistandır. Yəni, əsas Avropa ölkələri buna əsasən öz treatmentini həyata keçirdir. İndi Azərbaycan da daxildir bura və s. özünü Avropaya yaxın hiss edən digər ölkələr. Bir də generally accepted accounting principles var. Bu isə GAAP. GAAP. Buna əsasən isə Amerika və Amerikanın təsiri olan ölkələr öz hesabat işlərini bu standartlara əsasən həyata keçirirlər. Amma Avropa ölkələri isə IFRS-lərə əsasən öz standartlarını tənzimləyir. İndi bundan əlavə nəyimiz var? Bu IFRS Foundation-ın 3 dənə əsas qurumu var. 3 dənə əsas. Bunlar hansılardır? Ən başlıcası International Accounting Standards Board-dır. Buna board deyirlər. Board. Burada nələr var? Burada konkret olaraq standartlar ki var, yəni 44 dənəmi deyim, 43 dənəmi deyim, o standartlar ki var, o standartlar, məsəl üçün, 2 nömrəli standart, 1 nömrəli standart, 5 nömrəli standart və s. O standartların hamısı buradakı adamların başının altından çıxır. O belə başa düşür. Buradakı o standartın emalı prosesi burada həyata keçirilir və yaxud o standartda dəyişiklik prosesi burada həyata keçirilir. Yəni, bura bildiyin, yəni, baş dolu, cib boş, o adamları yığıb var bura, qəşəyə işlədirlər özləri üçün. Bundan əlavə, canım sənə desin, bu board-un öz işini həyata keçirdi bilmək üçün də əlavə 2 dənə qurum var. Onlardan bir advisor council-dir. Adından da göründüyü kimi işi yüzü məsləhət verməkdir. Biri də Interpretation Committee. Bunun da işi yüzü yorumlamaqdır. Yəni, hesabatları yorumlamaqdır. İndi, bunlar nə formada işləyirlər? Onu başa düşmə bilmək üçün. Bu iki qurum isə F3 proqramında yoxdur. Working Groups-dur, Advisor Forum-dur. Bu ikisi yoxdur bizdə. F3-ün silabusunda yoxdur. Ona görə bunları ignor eləyə bilərsən. Bunların iş prinsipini başa düşə bilmək üçün nə deyim sənə? Bax, burada 3 dənə ox işarəsi var. Bunları başa düşə bilməlisin. Düz ox işarəsi appoint-dir. Yəni, kim kimi vəzifəyə təyin edir. Nöqtəli ox işarəsi reports-dir. Yəni, kim kimə hesabat verir. Xətti ox işarəsi isə, yəni, bu isə advisor-dir. Yəni, kim kimə məsləhət verir. İndi bax, appoint, kim kimi belə də idarə eləyir də, kim kimi təyin eləyir vəzifəyə fikir ver. IFRS Foundation Advisor Council-ı appoint eləyir. IFRS Foundation International Accounting Standard Board-ı appoint eləyir. Və eyni zamanda Interpretation Committee-ni də appoint eləyir. Bu oxdan belə başa düşürük. Bəs yaxşı, kim kimi advisor eləyir? Bizim bir dənə məsləhətçimiz var, o da budur. Tamam mı? Bunu ignor elə.
Bizim əsas məsləhətçimiz bu Advisory Council-dır. Bu da həm IFRS Foundation-a, həm də Board-a advisor-dir. Tamam mı? Bu belə. Bundan əlavə olaraq bizim nəyimiz var? Canım sənə desin. Advisor-lar belə, bir də reportlar var. Kim kimə hesabat verir? Bax fikir ver. Board, International Accounting Standard Board. IFRS Foundation-a hesabat verir. Interpretation Committee isə bu arada belə deyək raport verir. Yəni birbaş foundation-a yox, buna raport verir, bu da buna raport verir. Və belə. Bu isə heç kimə raport vermir. Niyə görə? Advisory Council-ın çünki işi yüzü məsləhət verməkdir. Tamam. Və IFRS Foundation-ın özünə fikir verir. Bunun özünü idarə eləyən isə Monitoring Board deyilən bir heyət var. Bu heyət idarə edir. Bu heyətdə də indi kimlər var? Kimlər oturub burada? Yəni, beynəlxalq bir qurumdur. Beynəlxalq qurum kimə tabidir? Onlar kimin əli ilə idarə edilir? Onu biz bilmirik. Nə bilim, bəlkə də Illuminati idarə edir. Nə bilim, yəni onu biz bilmirik. İndi burada, buradakı adamları kim gətirib bura təyin edir, onu bilmirik. Burada nə baş verir? Buradakı bu heyət IFRS Foundation idarə edir. Və IFRS Foundation da buradakı heyətə hesabat verir. Gördüyün kimi. Yəni bunları təyin edən, IFRS Foundation-da oturan işçiləri təyin edən bizim monitoring boardumuzdur. Tamam mı? Yəni bunu belə başa düş. Bu bizim oldu chapter 2-miz. Eyni zamanda chapter 1 də var. Chapter 2 ilə chapter 1-i bir dərsə baxandan sonra gedib kitabı oxusan rahat başa düşəcəksən. Əgər ingilis dilin varsa. Yox, əgər ingilis dilin yoxdursa, mənim video dərsim var. Chapter 1-in də, chapter 2-nin də hər ikisinin izahatı, cümlə və cümlə detallı şəkildə izah eləmişəm dərsləri. O dərslərə baxa bilərsin. Tamam. İndi keçək chapter 1-ə. Deməli, burada əsas məsələ. The purpose of financial reporting. Chapter 1-də. Financial reportingin məqsədi filan. Bax, bunların hamısını detallı şəkildə mən izah eləmişəm video dərsində. Oxuya bilərsən hamısını. Burada əsas nələrə diqqət eləyəcəksən. Bax, dərsin bu hissəsindən başla. Bu dərs zaten təkrardır başdan ayağa. Bax, business entity, types of business entity var. Business entity-nin növləri var. Bunun hamısını detallı şəkildə izah eləmişəm. Onlara baxa bilərsən. Sole trader nədir, limited liability company nədir, partnership nədir, limited liability anlayışı özü nədir? Bunu yəqin ki, biz bugünə qədər limited liability anlayışına nə olduğunu bilirik. Yəni, biz bunu chapter 19-da da keçmişdik, səhv eləmirəmsə. Yəni, burada gördüyün kimi hamısı təkrar şeylərdir, təkrar anlayışlardır və bunların haqqında detallı məlumatlar hamısı dərsdə verilibdir və dərsin oxunması ən azından videosuna baxılması vacibdir. Yəni, vacibdir bunu deyim sənə. Chapter 1-dən chapter 2-ni, chapter 3-ü demirəm amma. Chapter 1-dən chapter 2 vacibdir. Ondan sonra, bax, sole trader-in avantajları nədir, dezavantajları nədir, partnyorluq nədir, onun avantajı nədir, dezavantajı nədir, məhdud məsuliyyətli cəmiyyətlər, limited liability companylər. Bax, bunlar haqqında detallı yazılıbdır. Burada direktorlar, direktorun öhdəlikləri haqqında yazılıbdır. Məhdud məsuliyyəti nədir? Onun haqqında yazılıbdır. Burada, bax, United Kingdom'un qanunvericiliyi haqqında yazılıbdır. Ki, müəssisələr qarşısında hansı öhdəlikləri qoyur, ondan sonra direktorların qarşısında hansı öhdəlikləri qoyur. Yəni, legal baxımdan, burada bizə elə bil ki, United Kingdom'un qanunvericiliyini nümunə gətirir IFRS, hansı ki United Kingdom'da Avropa Birliyindən çıxıb, yəni bilmiş olasın. Ondan sonra aralarında nə cür bir münasibət varsa bunların, yəni Avropa Birliyindən ayrılan ölkənin qanunvericiliyini nümunə gətirib göstərirlər bizə. Ondan sonra limited liability companylərin avantajları nədir, dezavantajları nədir? Orada question var, question-ın detallı izahı var. Ondan sonra financial accounting və management accounting. Bu ikisi arasındakı fərq nədir? Financial accounting keçdiyimizdir. Bu keçmişə yönəlikdir. Yəni nə deməkdir? Baş vermiş hadisələrin hesabatını hazırlayırsan.
management accounting isə financial accounting-ə, yəni bu baş verən hadisələrə, cari vəziyyətə baxıb gələcəyə proqnozlaşdırmaq ki, bu gün mən əgər 5 manat qazanmışamsa, onda sabah nə qədər qazanacaq. Management accounting-in işi budur yəni. Ondan sonra users and stakeholders needs. Bu nə deməkdir? Maliyyə hesabatının istifadəçiləri kimdir? Stakeholder deyəndə, yəni bu shareholder deyil. Shareholder özü stakeholderdir. Amma stakeholderlər isə shareholderlər deyil sadəcə. Çox stakeholder var. Bunlar maraqlı tərəflər deməkdir. İndi kimlərdir bunlar? Hamısını yazıb burada bir-bir. Bax, bu hissəni oxumaq vacibdir. Menecerlər, şirkəti menecəri maraqlı tərəfdir. Səhmdarlar, trade contact deyəndə təchizatçılarla müştərilər başa düşülür. Bax, ona diqqət elə. Ondan sonra şirkəti pulla təmin edənlər, yəni şirkətə uzun müddətli borc verənlər. Bank ola bilər bu, sənin bondunu, istiqrazını alan kimsə ola bilər. Vergi orqanları, şirkətin özünün işçiləri, ondan sonra maliyyə analistləri, hökumət və onun agentlikləri də həmçinin. Bundan əlavə, ictimaiyyət. Həqiqətən də mən Apple əgər Azərbaycanın bir şirkəti olsaydı, mən daima maraqlı olardım. Apple-dan, amma indi vecimə də deyil Apple-dan. Çünki telefonu da almıram. Aydındır mı? Ona görə. Ondan sonra, burada qəşəng sual var. Bu suala baxarsan, needs of different users. Burada maraqlıdır, həqiqətən maraqlıdır. Ancaq, belə deyim də, 25 dənə chapter bitirəndən sonra qayıdıb chapter 1-i oxuyanda maraqlıdır. Birinci dəfədən girişəndə əziyyət gəlir, amma indi onu oxusan çox zövq alacaqsan. Bunu garantiyə verirəm sənə. Amma yuxulu başla, yox da təbii ki, istirahət elə sonra. Governance. Bax, bu governance nədir? Corporate governance deyilən bir anlayış var. Corporate governance efficiency labs-una aiddir. Bilmiş olasın. Burada idarə etmə haqqında yazır. Korporativ idarə etmə nədir? Korporativ idarə etmə idarə etmənin bir şəklidir. Məsələn, imtahanda maksimum bu qədər sual düşə bilərsən. Yəni, çox özünü governance-la bağlı yorma burada. Ondan sonra bax, bundan, bu hissədən. Mən bir tələbə tanıyıram, 96% yığmışdım. Düşən suallardan biri buradan düşmüşdüm. Deyir, mən ən çox əziyyət çəkdiyim suallardan biri bu oldu, çünki mən gözləmirdim ki, buradan mənə sual düşər. Yəni, buradan sual düşmüşdüm. Ona görə bu yaşıl testi, elə bil ki, bir dənə test işləyirsən. Yaşıl hissəni daha doğrusu, elə bil ki, bir dənə test işləyirsən. Miş kimi yanaş, bax, bu yaşıl hissəni elə oxu. Bunları bir dəfəli oxu. Buna isə bir test işi kimi yanaş. Məsələn. Ondan sonra bu hissəni oxuyuruq qəşəyə. Burada çətin sözlər çoxdur. Amma narahat olma. Hamısının izahatı, tərcüməsi var. Biz də lazım olanda istifadə edə bilərsən video materialdan. Ondan sonra bu 6-cı section var. 6-cı section-dan sonra gələn hissə sən bilirsən. Sən dərsin bura qədər deyən. 5-ci section daxil olmaqla. Çünki burada hamısı keçdiyimiz şeylərdir. Aktiv nədir? Öhdəlik nədir? Bax, kapital nədir? Equity nədir? Ondan sonra burada hesabatlara nümunələr veribdir. Bundan əlavə nələrimiz var bizim? Maliyyə hesabatının əsas məqsədi. Nədir bu maliyyə hesabatının məqsədi? Və bundan da dərsimiz bitir. Məsələn. Ev tapşırığını da həmçinin qeyd edeyim. Ev tapşırığımız BPP Revision-dən 1.1-dən, sırf bir dərslə bağlı ev tapşırığı, 1.1-dən 1.14-ə qədər olan nəzəri suallardır və Kaplanın exam-kitindən 1-dən 23-ə qədər olan suallardır. Yəni, bunlar mütləq şəkildə işlənməlidir. Burada mən YouTube-dan hər ehtimala qarşı öz dostlarımıza göstərim. Bax, buradan nə vaxtsa lazım olsa, buradan qəşək, mənim səhifəmə girirsiniz. Buradan videolar, yox mahnı siyahları, yəni playlistlərim. Burada da əsas. Bax, buradan ən axırıncı Financial Accounting BPP Study Text dərslərin detallı izahı. Tamam, bu hissiyə giririk. Bax, burada məsəl üçün Chapter 1 və buradadır.
Bir dənə göz deyə bu reklam keçsin. Bəli. Burada dərsin elə bil ki, başdan axıra qədər izahı var. Cümlə bə cümlə izahı var. Yəni, əgər ingilis dilin varsa, götür özün oxu. Kitabı götür özün oxu. Və yalnız və yalnız sən başa düşmədiyin hissələr ki var, o hissələri buradan axtar tap. Yəni, osta ardıcıl şəkildə gedir. Elə bax o hissələri başa düşməyə çalış. Hamısını çünki izahatını vermişəm detallı şəkildə. Hansı vacibdir, hansı qeyri vacibdir, onları da qeyd eləmişəm. Ondan sonra chapter 1 də var, chapter 2 də var. Chapter 1-in də, 2-nin də bu şəkildə oxunması, yəni dərsin bu şəkildə öyrənilməsi vacibdir. Yəni bu qızıl qaydadır. Ondan əlavə olaraq, bu dərsləri bitirəndən sonra kitabı oxuyub, məsəl üçün, əgər 90%-dən yuxarı bal yığmaq istəyirsənsə, onda kitabı oxumalısın. Onun başqa çarəsi yoxdur. Kitabı mütləq şəkildə oxumalısan və sənə kömək olacaq materialda bax buradadır. Hamısı. Çünki bax bu hissə, bu hissə, bax playlistin bu hissəsi 26 dənə chapterin, fikir ver, birinci chapterdən 26-cı chapterə kimi 26 dənə chapterin hamısının bir-bir cümlə və cümlə izahatıdır. Yəni, o sənə kömək ola bilər. Ancaq bu demək deyil ki, sən ancaq ona baxmaqla kitabətlənəcəksən. Sən oturub kitabı özünə oxumalısın və yalnız sənin sualın yarandığı təqdirdə açıb video materiala baxmalısın. Yəni, belə olmalıdır. Yox, əgər ingilis dilin yoxdursa, onda icazı verirəm ancaq video materiala baxmağa. Yəni, zaten ingilis dilin çox zəif səviyyədədirsə, onda gözləmək ki, imtihandan 90%-dən yüksək nəticə yığasın. Yüksək yığmaq istəyirsənsə, get ingilis dilini düzəldir. Yəni, bir il otur ingilis dilə öyrən, ondan sonra gəl bu imtihanları ver. Bundan əlavə, nə deyim, İngilis dili yoxdursa, amma imtahandan keçmək üçün oxuyuruqsa, mən məsləhət görürüm, maksimum dərəcədə nə qədər test varsa, nə qədər available test varsa, hamısını işləmək. Amma İngilis dilin varsa, birinci növbədə kitabı oxumağı, oxuduğun şeyləri başa düşməyi və praktiki hissələrdə, misallarda olan praktiki hissələrdə tətbiq eləməyi bacarmağın kifayət. Onlar polunun kifayətdə çox misal işləməyinə ehtiyac yoxdur. Yəni, səni belə deyək də, öyrədə biləcək səviyyədə test işləsən, sənə bəsdir. Yəni, dərsi öyrədə biləcək səviyyədə sənə test işləsən, yəni, sənə bəsdir. Onun üçün də, məsəl üçün, kitabı oxuyandan sonra bir dənə məsləhət görürəm, revision kitin bütün testlərinə baxmağı, revision kitin o 35-35-35-ə qədər olan, 29-dan 35-ə qədər olan testlər var ya, multi-choice question-lar. Bax, o testləri işləməyə məsləhət görürəm. Revision kitdən əlavə, BPP study textin arxasında 100 dənə test var. O, balaza-balaza testlərdə onlarla təşkil eləməyə məsləhət görürəm. Və revision kitdən arxasında 2 dənə mock exam var. O mock examləri işləməyə məsləhət görürəm. Revision kitdən arxasındadır. Bundan əlavə, kitabı oxuyandan sonra bu formada təkrarı bitirəndən sonra özünü sınayırsan bir də ACC-in səhifəsində bir dənə imtihan var, mock exam var. Bu mock exam-ı verməyin məqsədi indi onu göstərəcəm. Yəni, biliyimizi möhkəmlətmək deyil. Bu mock exam-ı verməyin məqsədi birinci növbədə imtihan nə formada olur? Yəni, imtihanda mən nə ilə qarşılaşacağım? Computer based imtihan verirsən də, birinci dəfə verirsən deyək ki, özünü onu alaşdırmaq üçün mən məsləhət görürəm ki, onu bir dəfə imtihandan qabaq işləyəsən. Budur. Linki də bax buradadır. Yəni, heç kopyalamağa ehtiyac yoxdur. Götürüb hərif bə hərif yazsaz, girə bilərsiniz həmin sayta. Buradan girirsən qəşəyin. Mən yenə də linki sənə göndərərəm WhatsApp-da. Buradan girirsiniz qəşəyin. Burada bax, Financial Accounting Full Exam var. İmtihan nə formada olur, nə ilə qarşılaşırsan sənə göstərir. 35 sual 70 bal verir, 2 dənə sualda 30 bal verir. İmtihan, yəni, belə deyil, sırf texniki baxımdan. Texniki baxımdan, yəni, nə formada qruplar, sayt necə işləyir, necə klikləyirsən və s. Bu formada olur, yəni. 90% bu formadadır. Next, next deyəcəksən imtihanda, sənə deyəcəklər başda, start exam verib başlayacaqsan. Bax, budur. Suallar bir-bir gəlir.
cavablandırırsan, keçirsən növbəti, keçirsən növbəti, keçirsən növbəti. İmtahanda zaten sənə imtahan başlamazdan qabaq qayd eləyəcəklər, yəni bir göstəriş verəcəklər ki, nəyə eləmək lazımdır və s. və s. Amma ondan əlavə də bunu eləməlisən sən. Ondan sonra suallara flag işarəsi də qoya bilərsən. Stay on this question. No, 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 continue. Suallara flag işarəsi də qoya bilirsən. Tamam mı? Flag işarəsi qoyandan sonra o suala qayıtmaq asan da olur. Yəni bunu sizə imtahanda izah eləyəcəklər rahat. Yəni o suallara qayıtmaq rahat olur. Bu belə, yəni bu formada. 35 dənə sualı bitirirsən, ondan sonra da bax bu 15 ballıq suallar gəlir. Bu 15 ballıq sualları da işləyirsən. Ondan sonra vəsəlim hazır. Yəni ingilis dilin varsa bütün bunları eləməlisin. Yox, əgər ingilis dilin yoxsa ancaq mən test işləyəcəm deyirsənsə, onda məsləhət görürüm ki, Kaplanın da həmçinin bu dediklərimdən əlavə, ancaq testləri nəzərdə tuturam, Kaplanın da həmçinin testlərini işləyəsən, Kaplanda nə qədər test your understanding varsa bütün chapterlərdə, onların hamısını işləyəsən, Kaplanda chapter 23, Kaplanın kitabında, chapter 23 söhbət study textdən gedir. Chapter 23 study textdəki nə qədər test your understanding var, onları dedim, illustrationlar var, onları dedim, onları işləyirik və chapter 23-ün özünün içində təkrar üçün testlər var. Onları da işləyirsən, ondan sonra geyib girirsən imtihana. Və salam. Amma yox, əgər test işləmədən də bunu eləmək olar, ingilis dilin varsa, yəni A planı ilə hərəkət edə bilərik. Bu belə. Bu qədər, bu mənim sənə də digər bütün imtihana hazırlaşan yoldaşlara da sonuncu tövsiyələrimdir. Yəni, bu dediklərimi eləyin. Yenə də deyirəm, ingilis diliniz varsa oturun kitabı oxuyun. Testlərlə də müəyyən qədər işləyib o bilinizi bərk edin, gedin girin imtihanı. Mock examini əlbəttə ki, verəndən sonra. Yox, əgər ingilis dilin yoxdursa, o zaman BPP study textin arxasındakı 100 test, revision kitin bütün testləri, ondan sonra Kaplan revision kitin bütün testləri, Kaplan study textin içindəki bütün test your understandinglər, chapter 23 Kaplan study textin içindəki bütün testləri işləyəndən sonra mock examı burdan verib gedin girin imtihanı. Vəssalam. Yəni çox uzatmağın da adı yoxdur. Yüksək bal yığmaq adına nə qədər imtihan vaxtını uzatsanız, bir o qədər özünüzə ziyan eləmiş olacaqsınız. Qısa müddət ərzində bunu həyata keçirdin, gedin girin imtihana. Təbii ki, mock examdan ən azından bir 60-70% yığmaq şərti ilə və bir şey də son olaraq qeyd edirəm. Bayaq dedim, bir də deyirəm. Bu spesimendəki, bu saytdakı mock examdan yığacağınız yüksək nəticə sizi aldatmasın. Yəni, bunu sizə verməkdə əsas məqsədim budur ki, siz gedib imtihanda həyatınızda ilk dəfə computer basis imtihanla qarşılaşmamış olasınız. Məqsəd budur. Amma yox, əgər bilmək istəyirsinizsə ki, siz imtihanda gedib hansı nəticəni yığacaqsınız, onda məsləhətim budur ki, BPP revision kitin arxasındakı 2 dənə mock examı və Kaplan exam kitin arxasındakı, səhv eləmirəmsə, bir dənə mock exam var. O mock examı işləyəndən sonra o 3 dənə mock examın ortaq nəticəsi qədər siz gedib imtihanda bal yığacaqsınız. Yəni, bu qaçılmazdır. Buradan işləsəz, bu saytdan, buradan lap 90% də yığa bilərsiniz. Amma sizin həqiqi nəticənizi isə o kitabdakı mock exam verəcək. Bunu bilmiş olasınız. Ona görə də özünüzə 2 saat vaxt qoyun, gedib buna görə kiməsə pul vermək lazım deyil. Özünüzə 2 saat vaxt qoyursunuz, 3 dəfə mock exam edirsiniz özünüzü və gedirsiniz, girirsiniz imtihan. Və salam. Bu qədər. Bugünkü dərsimizdə bu da bizim son dərsimizdir. Bundan sonra da ediləcək bir şey yoxdur. Hər cür materialımız var. Şükür Allah, YouTube səhifəmizdə hər cür materialımız var, dərslərimiz var. Bundan əlavə deyim ki, testlərin izahatları var və bir də bizdə bir dənə qalıb Kaplanın
testləri qalıbdır. Onlar da zamanla vaxt elədikcə işləyib qoyuruq kanala. Müəyyən bir müddət sonra yəqin ki elə bir şey qalmayacaq ki, elə bir test qalmayacaq ki F3-də. Biz onu kanalda yükləməmiş olaq. Bundan əlavə də həmçinin bir də kanalı mən göstərirəm. Bir də kanalı göstərirəm və izah eləməyə çalışıram ki, nə nədir, nə nə deyil. Bax burada. Bu dediyim kimi, bu kanalda bu gördüyüm playlist BPP Study Text'in dərslərinin hamısının cümlə və cümlə izahıdır. Bu gördüyüm playlist isə düzdür, burada video azdır, amma müəyyən qədər hazır edir. Kaplan Revision Kit'in ingilis dilində izahıdır. Bu gördüyüm playlist bizim, canım sənə desin, bugünə qədər sənlə keçdiyimiz dərslərdir. Və bugün də 26-cı sonuncu dərsi yükləyirik və dərsimizi tamamlayırıq. Bu gördüyüm playlist bu heç. Financial Reporting-dir və Financial Reporting-i də biz davam elətdirəcəyik. Bu gördüyüm playlist isə Kaplan Examkitin Azərbaycan dilində izahıdır. Yəni, girib bunlardan istifadə eləmək olar. Bu gördüyüm playlist isə Revision Kitin 28-ə qədər olan bütün testlərinin izahıdır. Və orada multi-choice question-lar var. Yəni, onlar vacib deyildi. Niyə görə? Çünki onlar bu 28 dənə testin təkrarı idi. Yəni, o tipdə suallar idi. Ona görə onları yazmadım. Amma yenə də vaxt eləsəm, yazaram onlardı. Yəni, bunlardan istifadə eləmək olar puluna. Amma bu Kaplanı mütləq şəkildə bitirəcəm. Yəni, yazıb bitirəcəm onu. Kaplanın testlərinin izahını. Yəni, bunu bu şəkildə eləmək olar. Və son olaraq bir şey de qeyd eləyim. Və bununla da yekunlaşdıraq. Yəni, biz proqramı bitirəndən sonra nə etməli olduğumuzu dedik. Ancaq proqramı başlayanda nə etmək lazımdır? Nə formada öyrənmək lazımdır? Bunu sənə yox, ümumiyyətlə hamıya deyirəm. Proqrama başlayanda ən yaxşı variant, bax bu testlər var. Səndən hansı seçdik? Bax test özür istəyirəm, bu dərslər. Bu dərslər ki var, bu göy rəngdə olan, mavi rəngdə olan, o dərslərlə getməkdir. Birinci o dərslərlə getməkdir, çünki hər dərsdə mən nələr eləmək lazım olduğunu hər dərsin sonunda səndən yadındadır, detallı şəkildə demişəm. Və eyni zamanda bütün bunlarla bağlı da bir dənə video hazırlamağı, introduction videosu hazırlamağı planlaşdırıram və bu qədər. Və salam, bitti işimiz, inşallah qismət olsa növbəti dərslərlə görüşənə qədər.